Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində faizsiz daxili kreditlə satışa çıxmış təmirli 3 otaqlı belə gözəl bir həyət evi çəkib təqdim edirik. Deməli, evimizin həyətidir. Həyətə bir maşın rahat şəkildə saxlaya bilərsiniz. Həyəti görürsünüz, geniş həyəti var. Kürsülüdür, 3 otaqlıdır, faizsiz daxili kreditlə satılır. İlkin ödəniş 30 min manat, aylıq ödəniş 700 manat olmaqla. Evin ümumi satış qiyməti 60 min manatdır. Yəni kreditlə 60 min manat, 30 min ödəyirsiniz. Geri qalan 30 min manatı aylıq 700 AZN ödəmə şərti ilə. Girişdə sol tərəfdə burada mətbəxdir. Mətbəxi istəsəniz bağlı şəkildə də istifadə edə bilərsiniz. Yəni məsafə var, bağlamaq olur. Və burada sağ tərəfdə mənzilimizin yataq otağıdır. Yataq otağı genişdir. İrəliyə doğru getdikdə burada bizim digər bir yataq otağıdır. İki yataq otağı, bir qonaq otağı, bir mətbəx və sanuzeldən ibarətdir. Bu evin ümumi satış qiyməti 60 min manatdır. Faizsiz daxili kreditlə satılır. İlkin ödəniş 30 min, aylıq 700 manat ödəməklə və burada da yerləşir bizim geniş, iri bir qonaq otağı. Evlə bağlı əlavə nəsə sual olarsa, məlumat almaq istəsəniz, yuxarıda əlaqə nömrəsi var, zəng edib əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub videonu izləyib bizi izləmədə qalın.